Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Türkiye'de müalicə alan milletvekili Vahid Əhmədov Azərbaycana geri qayıdıb. Yeni Sabah.az haber verir ki, bunu Oxu.az açıklamasında milletvekilinin köməkçisi Arif Orucov bildirib. O qeyd edib ki, Vahid Əhmədov hazırda özünü yaxşı hiss edir, səhhəti normaldır, evində istirahat edir. Qeyd edək ki, bir neçə müddət əvvəl Vahid Əhmədovun səhhəti ağırlaşıb, ürəyində problem yarandığı üçün o təcili olaraq Türkiyəyə aparılıb. Allah şəfa versin. Son günlər Xarici İşlər Nazirliyində Dövlət Təhlükəsizliyi Xidmət tərəfindən aparılan operativ əməliyyat tədbirləri sonucunda orada dövlət büdcəsinin talan edilməsi, rüşvətxorluğun, tribalizm və nepotizmin tüğyan etməsi deyil, dövlətçilik maraqları baxımından Azərbaycanın taleyini sual altında qoyan hədəflər də ortaya çıxdı. Beləliklə də Kreml tərəfindən idarə olunan 5-ci kolonun Rusiya və Ermənistan, eləcə də erməni lobbisi ilə birgə Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsinə qarşı dolayı yolla uzun illərdir aparılan siyasəti ifşa edildi. 5-ci kolonu təmsil edən, üz gözündən dəhşət yağan bu mağmın məmurların kontur siçavulları kimi bir yandan dövlət büdcəsini dağıtmaları, başqa bir tərəfdən milli siyasətimizin ana hədəfi olan Qarabağ problemi və işğal altında olan ərazilərimizin azad edilməsinə qarşı dərin quyular qazmaları milli faciəmizin acılarından biridir. Belə bir problem Mədəniyyət Nazirliyində də yaşanıb. Mədəniyyət Nazirliyi tərəfindən hazırlanmış və dərin strateji hədəfləri hesablanmış antimilli proyektlərdən biri də regional mədəniyyət idarələrinin yaradılması olub. Beləliklə də Azərbaycanın Qarabağ bölgəsi və eləcə də işğal olunmuş rayonlarının inzibati baxımdan fərqli bölgələr arasında bölünməsi siyasəti qanunla rəsmiləşdirilib. 1. Sumqayıt şəhər, Abşeron, Xızı, Zəngilan, Qubadlı və Şuşa rayon mədəniyyət və idarə şöbələrinin bazasında Sumqayıt Regional Mədəniyyət İdarəsi. 2. Xaçmaz, Quba, Qusar, Şabran və Siyəzən rayon mədəniyyət şöbələrinin bazasında Xaçmaz Regional Mədəniyyəti. 3. İsmayıllı, Ağsu, Şamaxı, Qobustan və Qəbələ rayon mədəniyyət və şöbələrinin bazasında İsmayıllı Regional Mədəniyyət İdarəsi. 4. Şəki şəhər, Oğuz, Qax, Zakatala və Balakən rayon mədəniyyət və şöbələrinin bazasında Şəki Regional Mədəniyyət İdarəsi. 5. Kürdəmir, İmişli, Füzuli, Beyləqan və Xocavənd rayon mədəniyyət və şöbələrinin bazasında Kürdəmir Regional Mədəniyyət İdarəsi. 6. Ağstafa, Qazax və Tovuz rayon mədəniyyət və şöbələrinin bazasında Ağstafa Regional Mədəniyyət İdarəsi. 7. Şəmkir, Göygöl, Gədəbəy və Daşkəsən rayon mədəniyyət və şöbələrinin bazasında Şəmkir Regional Mədəniyyət İdarəsi. 8. Gəncə və Naftalan şəhər, Samux, Goranboy, Kəlbəcər və Xocalı rayon mədəniyyət və idarə və şöbələrinin bazasında Gəncə Regional Mədəniyyət və İdarəsi. 9. Yevlax və Mingəçevir şəhər, Bərdə və Tərtər rayon mədəniyyət və şöbələrinin bazasında Bərdə Regional Mədəniyyət İdarəsi. 10. Ağcabədi, Ağdam və Laçın rayon mədəniyyət və şöbələrinin bazasında Ağcabədi Regional Mədəniyyət İdarəsi. 11. Ağdaş, Ucar, Zərdab və Göyçay rayon mədəniyyət və şöbələrinin bazasında Ağdaş Regional Mədəniyyət İdarəsi. 12. Şirvan şəhər, Sabirabad, Saatlı və Haçqabul rayon mədəniyyət və şöbələrinin bazasında Sabirabad Regional Mədəniyyət İdarəsi. 13. Bilasuvar, Səlyan, Neftçala və Cəbrayıl rayon mədəniyyət və şöbələrinin bazasında Bilasuvar Regional Mədəniyyət İdarəsi. 14. Masallı, Yardımlı və Cəlilabad rayon mədəniyyət və şöbələrinin bazasında Masallı Regional Mədəniyyət İdarəsi. 15. Lənkəran şəhər, Astara və Lerik rayon mədəniyyət və şöbələrinin bazasında Lənkəran Regional Mədəniyyət İdarəsi. Belə bir regional bölünmə və idarəetmə strukturunun yaradılması Qarabağın və eləcə də işğal olunmuş bölgələrimizin tamamilə unutdurulmasına doğru atılan addım kimi dəyərləndirmək mümkündür. Halbuki həmin idarələr regional prinsiplər nəzərə alınmaqla düzgün idarəetmə strukturu ilə tamamlanmalı idi. Qarabağ və işğal altında olan bölgələrimizlə bağlı Milli Məclisdə deputat seçkilərində prezident tərəfindən yerli icra hakimiyyəti başçılarının təyinatında prokurorların, məhkəmə hakimlərinin, hərbi komissarların, dövlət təhlükəsizliyi xidməti və polis idarələri rəislərinin digər inzibati orqanlara təyinatda regional prinsiplərə əməl olunduğu halda gözəlin Mədəniyyət Nazirliyinə gəldikdə bütün qaydalar pozulubdur. Bu faktın özü bir daha sübut edir ki, Xarici İşlər Nazirliyində olduğu kimi Mədəniyyət Nazirliyində də 5-ci kolon siyasətinin tərəfdarları ən yüksək səviyyədə vahid komanda tərəfindən idarə olunublar. Hər iki nazirlik mümkün qədər Qarabağ və digər işğal olunmuş bölgələri unutdurmaq siyasətini sərgiləyiblər. İndi əlahəzrət faktlara diqqət yetirək. Sumqayıt və Abşeron bağlılığı olmayan Zəngilan, Qubadlı və Şuşa mədəniyyət idarələrinin Sumqayıt Regional Mədəniyyət İdarəsinə tabe etdirilməsi hansı məntiqə əsaslanır?
Halbuki Şuşa mərkəz olmaqla Xankəndi, Xocalı, Laçın, Ağdam, Qubadlı, ayrıca regional mədəniyyət idarəsi kimi rəsmi status almalıdır. Respublikamızın şimal bölgəsinin tarixi baxımından mədəni mərkəzi hər zaman Quba şəhəri olubdur. Bu dəfə Mədəniyyət Nazirliyi heç bir əsas olmadan bölgənin mədəni mərkəzi olaraq Xaçmazı elan edib. Beləliklə də bölgədə qeyri-müəyyənlik durumu yaşanılır. Ona görə də biz təklif edirik ki, tarixi, mədəni və etnosional düzənini nəzərə alaraq Quba mərkəz olmaqla Qusar, Xaçmaz, Siyəzən, Şabran və Xızı rayonlarının vahid idarə şəklində təmsil olunması daha doğru olardı. Azərbaycan tarixi və dövlətçiliyi eləcə də etno-mədəni sisteminin əsas mərkəzlərindən biri olan Şamaxını bir kənara qoyub İsmayılını regional mədəniyyət mərkəzi elan etmək hansı məntiqə sıxır? Şamaxı mərkəz olmaqla İsmayıllı, Qobustan, Ağsu və Qəbələnin bir araya gəlməsi ən doğru addım olardı. Nazirlik ömründə ilk dəfə olaraq regional bölgü məsələsində Şəkini mədəni mərkəz kimi elan etməkdə haqlı addım atıblar. Şəki mərkəz olmaqla Oğuz, Qax, Zakatala və Balakən regional mədəni sisteminin qurulması ən doğru addımdır. Nazirliyin faciəvi addımlarından biri Kürdəmir mərkəz olmaqla İmişli, Füzuli, Beyləqan və Xocavənd rayonlarını arasında birləşdirmək siyasətidir. Halbuki bu addımı atmaqla Qarabağ regional mədəni sistemini tapdalayıb Aran bölgəsində mədəni mərkəz hesab olunan Göyçay daxil olmaqla Kürdəmir, Ucar, Hacqabul ortaq düzənlə formalaşma ənənəsinə malikdir. Füzuli rayonu regional mədəni mərkəz kimi Cəbrayıl, Zəngilan və Xocavənd rayonları ilə daha asanlıqla uzlaşa bilər. Həm də Füzuli rayonunun Horadiz şəhərində mədəniyyətimizlə bağlı müvafiq infrastrukturlar dövlət tərəfindən ən yüksək səviyyədə qurulubdur. Bütün bunları nəzərə almayan Mədəniyyət Nazirliyinin tək bir amacı olub, Azərbaycanın işğal olmuş ərazilərini və özəlliklə də Qarabağı unutdurmaq Xarici İşlər Nazirliyində olduğu kimi Mədəniyyət Nazirliyində də işçilərin əksəriyyəti rus dilli olduqları üçün onların qafasında milli düşüncə anlamına yer olmayıbdır. Ona görə də Mədəniyyət Nazirliyi digər sahələrdə olduğu kimi dövlətimizin ərazi bütövlüyü məsələsində ciddi aşınmalara dayanıqlı olan hədəfləri sərgiləyibdir. Bəzən nazirlik tərəfindən qısa metrajlı sənədi filmlərin çəkilişi, kitabların yazılması kimi addımlar atılsa da bu korrupsiya məqsədi ilə həyata keçirilibdir. Azərbaycan bir dövlət olaraq indiki Ermənistan torpaqlarının bizim tarixi ərazilərimiz olması ilə bağlı beynəlxalq birliyə dəfələrlə səslənmişdir. Bu məsələdə tarixi faktlar nə qədər ortaya atılsa da maddi mədəni abidələrimizin irsini gündəmə gətirən addımlar atılmayıbdır. Bizim fikrimizcə bu istiqamətdə iki yöndə fundamental elmi konsepsiya əsasında bəşəri mənada işlər görmək hələ də gec deyil. 1. İndiki Ermənistan ərazisinin toponomiyası, maddi mədəni irsi, elmi ədəbi mirası. 2. Qarabağ və işğal olunmuş ətraf bölgələrin tarixi, hüquqi, elmi nəzəri və digər sahələrdə sənədlərin gündəmə gətirilməsi. Bunun üçün ilk addım olaraq həmin sahələri mükəmməl şəkildə bilən alimlərin elmi konseptual hazırlığı olan sənədlərin bir araya gətirilməsi olduqca mühüm addım ola bilər. Bu iki bölgə ilə bağlı hazırlanmış sənədli filmlər həm də konseptual xarakter daşımalıdır. Ukraynanın paytaxtı Kiyev şəhərində Ermənistan silahlı qüvvələrinin Azərbaycanla sərhəddə Tovuz istiqamətində törətdiyi təxribatların pisləndiyi milli ordumuza, dövlətimizə dəstək aksiyası keçirilib. Yeni Sabah.az xəbər verir ki, bu barədə Azərbaycanın Ukraynadakı səfirliyində məlumat verilib. Qeyd olunub ki, Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin təşkilatçılığı ilə ölkəmizin Ukraynadakı səfirliyi qarşısında keçirilən dəstək aksiyasında soydaşlarımız, gənclər, Ukraynalılar, Türkiyənin icma nümayəndələri, yerli kütləvi informasiya vasitələrinin təmsilçiləri iştirak ediblər. 200-dən artıq iştirakçı olan aksiyada Qarabağ Azərbaycandır. Azərbaycan biz səninləyik. Biz Poladıq şüarları səsləndirilib. Aksiya Azərbaycanın və Ukraynanın dövlət himnlərinin səsləndirilməsi ilə başlayıb. Sonra Erməni silahlı qüvvələrinin Tovuz istiqamətində törətdiyi təxribat zamanı şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Göstərdikləri dəstəyə görə soydaşlarımıza təşəkkürü bildirən Azərbaycanın Ukraynadakı səfiri Elmir Axundova deyib ki, son hadisələr bir daha Azərbaycan dövlətinin ordusunun qüdrətli olduğunu sübut edib. Bugün dünyanın bütün ölkələrində Azərbaycanın ali baş komandanı Prezident İlham Əliyev və milli ordumuza dəstək aksiyaları keçirilir. İşğalçı Ermənistan bilməlidir ki, Azərbaycan ordusu istənilən an torpaqlarımızı işğaldan azad etməyə qadirdir. Səfir qeyd edib ki, Tovuz hadisələri zamanı dünya ölkələri Azərbaycanın haqlı mövqeyini dəstəkləyib. Mən xüsusilə Ermənistan silahlı qüvvələrinin son hərbi təxribatı və Azərbaycan-Ermənistan sərhədində yaşanan gərginliklə bağlı Ukrayna Xarici İşlər Nazirliyi tərəfindən verilmiş ədalətli, beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan BMT-nin müvafiq qətnamələrinə istinad edən bəyanatına görə təşəkkürümü bildirirəm. Birləşmiş Ukrayna Azərbaycanlıları Konqresinin sədri Rövşən Tağıyev çıxışında bildirib ki, Ukraynada yaşayan azərbaycanlılar həmişə Azərbaycan dövlətinin prezidentinin yanında olub və bundan sonra da dəstəyini əsirgəməyəcək. Ukraynada yaşayan Azərbaycanlılar Ali Baş Komandan Prezident İlham Əliyevin əmri əsasında torpaqlarımızı işğaldan azad etməyə hər an hazırdır. Ermənistanın işğalçılıq siyasəti, faşist ideologiyası
dünya ölkələri tərəfindən qəbul olunmaqdadır. Bütün dünya azərbaycanlıları Ermənistana qarşı mübarizədə həmrəylik göstərir. Xalqla dövlət arasında birlik mövcuddur. Mitinqin sonunda elan edilib ki, Azərbaycan Milli Ordusunda xidmətə yazılmaq üçün Konqresin nəzdində qərargah yaradılıb. Müraciət edənlərin sayı artmaqdadır.